Günaydın dostlar, bugün sizə mimoza haqqında hekayə danışmaq istəyirəm. Yəni mimozanı görəndə mənim həmişə yadıma müharibə hekayəsi düşür. İlk müharibə, Qarabağ müharibəsi 92-93-94-cü illər. Yəni mən bu güllə 94-cü ilin mart ayı idi, onda tanış oldum. Necə tanış oldum? Deməli, travmatologiya institutunda idim, qardaşım da o Murovdağ əməliyyatı, hansı Qeydər Əliyevin dövründə olmuşdu. Xəyanət, uğursuzluq və minlərlə əsgər yaralı, deməli, əlil halda Bakının xəstəxanaları dolmuşdu demək olar ki. Çox şeydə ələ çatışmırdı, amma çox vaxt ağrı kəsicilər də əl altdan satılırdı olduğu halda. Elə travmatologiya institutunda o dövrdə 94-ün martında əl altdan, deməli, əlillərə, belə deyək, yaralılara təsəvvür edin ki, ağrı kəsici, sadəcə bir ağrı kəsici dərmanı tapmaq mümkün deyildi. Bax, o gün dövrlərdə qardaşım, yəni olumla ölüm arasında mübarizədə idi. Yəni, yəni ölüm daha çox yaxın idi. Və mən o dövrlərdə, yəni ki, təkcə qardaşımın yox, hər mərtəbələrdə gəzəndə mən görürdüm ki, məsələn, bir mərtəbədə gördüm ki, qoca bir ata ayaq üstə oğlunu ayağa durğuzmaq istəyir. Bir ayağı, bir qolu yox idi onun. Oğlan özünün nəsə müvazinətini qoruya bilməyib yerə yıxıldı. Təsəvvür ki, o səhnə gözümdən, önümdən getmirdi və hər axşam evə dönəndə tramvay var idi o dövrlərdə, travmatologiya institutunun böyründən keçirdi. Evə qayıdanda tramvaydan son dayanacağının evə qədər qaranlıq belə küçələr var idi. Özdə həyat evlər arasından keçərdim. İnanın ki, o 10-15 dəqiqəlik yolu mən ağlaya gedərdim ki, qaranlıqda heç kəs görmür. Çünki ağlamasam, bəlkə də ürəyim partlayar. Təkcə qardaşıma görə yox, oradakı minlərlə gəncə və onların o kasıb, yəni o kasıbın kapitalı nədir? Övladıdır və o övladlarının o günə düşməsi, üstəlik də o cür canla əlləşməsi və onlara qayğı diqqətin olmaması. Və həmin dövrdə qardaşım mənə dedi ki, bəs 8 mart ərəfəsi idi, dedi mənə bir dəstə mimoza alsana bazardan, dedi burada bir tibb bacısı, mesestra var, mənə yaxşı baxan, ona verəcəm. Mən də ürəyimdə dedim ki, ay Allah, bircə baha olmayaydı da, yəni pul yox idi demək olar ki. Və onda getdim, baha deyildi, bir şirvana idi, deməli, belə uzun dəstələr idi və hərəsi bir şirvan idi. Yəni, alıb gətirdim, o gündən mimozanı tanıdım, sevdim, qəşək güldü və bunu da dünən yol gedirdim. Burada bina dağıdılıb, o həyətində gördüm belə yerə, yəni ağac, o dağıntılar nəticəsində elə bil ki, ağac yerə yatıbdı və gülləri yerdə idi. Dedim, dərim, qoy mimoza hekayəsini. Yəni, mimozanın böyründən elə bir hissiyatsız, ona diqqət, ilgi göstərməmiş keçə bilmirəm. Hətta həyətimdə də rayonda əkmişdim. Çünki mimoza mənə daima müharibəni xatırladır bir hüzün hekayəsi kimi. Və ona görə də mən 2020-də, noyabr-dekabrlarda müharibə, ümumiyyətlə qəti əleyhinə oldum. Çünki müharibələrin heç vaxtı xalqın xeyrinə deyil. Müharibə sadəcə imperialist dövlətlərin, avtoritar, totalitar rejimlərin bir vasitəsidir ki, öz hakimiyyətlərini öz mənfəətləri üçün aparırlar. Və deyəcəksiniz ki, bəs biz torpaqlarımızı azad etmişdik, amma etmədiniz, etməyəcəksiniz də. Çünki nə olsun ki, belə deyək, Şuşanı deyirsiniz, digər Ağdam, Qubadlı, Cəbrayıl. Axı siz, mən Zaqatalada, siz tutaq ki, uzaq Quba Qusar tərəfdə, nə bilim, Kürdəmir, Saatlı, digərləri Bakı, digərləri Lerik, Astara tərəflərdə. Yəni, biz xoşbəxt deyilik o rayonlarda, yəni Qarabağ rayonlarının əlimizdə olması bizə hansı
belə deyək, mənfəət, yəni hansı xeyri verir? Yəni biz oradan nə maddi, nə mənəvi heç nə götürə bilmədik sonunda gördüyünüz kimi və ona görə də mən müharibənin qəti əleyhinəyəm və bu müharibədə də, Qarabağ müharibəsində də biz imperialist güclərin, avtoritar, totalitar rejimlərin, sömürgəçi güclərin elə bil ki, alətiyik. Yəni maşasıyıq. Azərbaycan xalqı da, erməni xalqı da və nə vaxta qədər ki aydınlanmayacaq bu iki xalq, o nifrət də qalacaqdır. Məsələn, azərbaycanlılar deyirlər ki, ermənilər bizə nifrət edir, ermənilər deyir, azərbaycanlılar nifrət edir. Yəni bu nifrət körüklənmiş vəziyyətdə cəhalət qaldıqca, aydınlanma olmadıqca, mariflənmə olmadıqca, bu iki xalq bir-birinə yaxınlaşmadıqca biz daima həmişə o hadisələrin episentrində olacağıq və bizdən yeri gələndə istifadə edəcəyik. İstifadə edilmək istəmirsə olunmuyor. Yəni bunun üçün həyatda deyir, bir vaqon olur, bir də lokomotiv. Yəni lokomotiv xalqlar var, bir də vaqona ona qoşulub gedən xalqlar. Vaqon olmayın, lokomotiv olun. Deyəcəksiniz, kiçik bir dövləti. Xeyr, gürcülərə baxın, erməni və azərbaycanlılardan fərqli öz duruşlarını və öz sözlərini deyə bilirlər və onlar artıq elə bil ki, o aydınlanma sahəsinə, o aydınlanma fazasına keçiblər və onlar heç bir milli, dini, irqi belə seçkiliklərə, bax bu cür bir şey olanda onun alovlanmasına imkan vermirlər. Orada da var yəni məkirli qüvələr, orada da bu böyük güclərin əsasında Rusiyanın maşaları var. Amma onlar ağıllanıblar, ağıllanmaq lazımdır. Məsələn, Almaniyanın özündə keçən dəfə qızım deyir ki, məsələn, getmişik deyir, orada ölüm düşərgələri var da vaxtı ilə əsirləri saxlayan, onların xarabalıqları qalsa da qalıbdır, turistlər gedirlər, ora tanış olurlar, oradakı insanların yaşamağına. Qızım deyir ki, biz orada qalın paltarla getmişdik bu mart ayında, amma deyir, biz soyuqdan üşüyürdük ki, o böyük baraklarda, o cür yerlərdə, o adi nazik paltarda insanlar necə sağ qalıblar. Almanlar hər iki müharibədə günahkar olduqlarını deyiblər, tövbə ediblər və hətta əsir düşərgələrini, yəni onlar üçün o üz qarasıdır, amma onu tarixin bir üz qarası kimi saxlayıblar ki, gələcək öz nəsilləri, yəni öz gəncləri, uşaqlar anlasınlar ki, faşizm nə deməkdir? Faşizm yəni yalnız dünya üçün yox, Almaniyanın özü üçün də böyük bəladır. Yəni, bax, bu cür Alman xalqı, belə iki böyük dünya müharibəsinin səbəbkarı olan Alman xalqı artıq müharibə istəmir. Və biz 21-ci əsrdə yenə də problemlərimizi, belə deyək də, müharibələrlə həll ediriksə, biz deməli hələ orta əsrlərdəyik, barbarlıq dövründəyik, qaranlıq dövrdəyik. Hətta dini müharibələrin olması da bizdə belə geçsə, bu cəhalət qalsa qaçılmazdır. Biz hələ deməli, qərbin orta əsrlərini keçməmişik. Yəni, onlarda da dini müharibələr olub, qarşı durmalar, pravoslav, protestant, ondan sonra katolik. Bizdə də yəni, eyni şeylərin olması gözlənilir. Çünki ona görə yəni, yetişməmiş bir xalqla dəyişim etməyin biz 92-lərdə də, 93-lərdə də indi də görürük. Yəni, müharibəni də siz istəyir. 93-də Heydər Əliyevi də gətirir. Səhsən mənim ayağı kəsilən qardaşım da Heydər Əliyevin gəlməsi. Yəni, o insana hörmət eləyirdi. Deyirdi ki, o gəldi, cəbhədə olan bardaq aradan götürüldü. Yəni, 92-93-cü il o bir illik hakimiyyəti deyir, siz tənqid eləyirlər çox. Cəbhə müsavat hakimiyyəti yəni, o cür elədi ki, insanlar diktaturaya hətta sərt bir əlin gəlməsi ilə razı oldular və hətta indi də deyirlər ki, bu geçsin, təki bir qayda qanun yaradan gəlsin. Amma anlamırsınız ki, yəni Qarabağ müharibəsi ilə elə bir ölmüş bir xalq dirilmək istədi. Amma dirilik müharibədə deyil, dirilik seçim hüququmuzun əldə etdirilməsindədir. Yəni biz nə vaxta qədər ki öz hakimiyyətimizi, öz iqtidarımızı özümüz seçməyəcəyik, sonra ondan hesabat istəməyəcəyik, sorğulamayacağıq. Yəni eyni vəziyyət davam edə duracaqdır və kimsə gələcək, sonra o kiməsə ötürəcək. Yəni, o Heydər Əliyevi lap gözəl tanıyırdı, 69-82-də, 13 il o hakimiyyətdə oldu və tayfa, ondan sonra klan hakimiyyəti, korrupsiya piramidasını qurdu və o 93-də gələndə də yəni, aydın idi. Yəni, mən 26 yaşında idim, mənim üçün aydın idi ki, o insan nə edəcəkdi gəlib
həm də revanşizm siyasəti götürəcəkdi. Çünki onu hakimiyyətdə olanda, ona yaltaqlananlar hakimiyyətdə olandan yəni hakimiyyətdən salınanda ona qarşı cəbhə olmuşdular, əks cəbhə, amma sonra o gəldi, onların çoxunu elə öz ətrafında yığdı və onları məcbur elədi ki, özünə yaltaqlıq və qorxaqlıqla xidmət etsinlər. Və sonra oğlunu ötürüləndə belə bir hakim, yəni deyirsiniz ki, aldadıblar, nə belə hakimiyyətə gəlib, belə çevrişsad o əlinə olunub. Xeyr, yəni həmişə böyük imperiyalar dağılanda, böyük nəsnələr olanda o cəmiyyətin alt qatında olan tör töküntülər istifadə edirlər və istəyirlər hakimiyyətə gəlsin, nəsə əldə edəlsinlər. Və hətta Heydər Əliyevlə belə deyək də məsləhətləşib müsavat cəbhə hakimiyyəti, yəni o hakimiyyətə gəlməmişdən əvvəl o insan da oturubdu Naxçıvanda, yəni öz zamanını gözləyibdi. Sonra bunlar hakimiyyətə gələndə istəməyiblər Heydər Əliyevi. Hətta bir video qabağıma çıxmışdı bir vaxt ki, Arif Hacılı kimsə deyə zəng eləmək istəyib Heydər Əliyevi ki, bəs hakimiyyət əlimizdədir. Amma Arif Hacılı deyəsən qoymayıb ki, zəng eləməyin deyə. Belə bir video qabağıma çıxmışdı təxminən 2 illər öncə. Yəni bunlar hakimiyyətə gələnə kimi ona məsləhət eləyiblər, yaxınlıq eləyiblər. Hakimiyyətə gələndən sonra istəyiblər özləri idarə eləsinlər. Bacarmayan da yenə əl ayağına düşüb gətiriblər və deyirsiniz ki, aldadıblar. Onu deyənin gözü çıxsın. Yəni aldanılmışıq, aynəm çeviriş. Hamısı elə öz zibilləriniz idi, sonra da idarə edə bilməyəndə gətirib qoyduz, yəni o cür belə deyək, siyasətçini ki, hansı ki o gələndə artıq dəmir əl qoyulacaqdı hər şeyə. Beləliklə, 93-də, məsələn, indi Heydər Əliyevi tənqid edənlərin çoxu, hətta başqaları, elə o dövrdə Heydər Əliyevin qabağında əsim-əsim əsənlər idi. İndi xortduyub gəlsə, yenidən qorxularından səslərini udacaqlar. Mən onu sağlığında yəni tənqid eləyirdi və sağlığında da istəmirdim. Amma o yəni tarix xalqın yetişməməsi və tarixi şərait yenidən o insanı tarix səhnəsinə gətirdi. Sonradakı sizin xalqımın hələ də lider axtarması və 2003-də də bax belə bir liderin onları meydanda qoyub getməsi. İndi də yenə də lider axtarırsınız və Heydər Əliyevi gətirən də siz idi xilaskar kimi. İndi onu söyən də sizsiz. Sonra indi müharibə oldu 2020-də alqışlayan da siz idiniz. İndi də deyirsiniz ki, İlham Əliyevi niyə söymürsən, niyə tənqid eləmirsən? Sizsiniz axı, siz susursunuz, hər şeylə qatlaşırsınız. Əsas da orta və yaşlı nəsil. Tamam bu gənclər müharibəyə vətənpərvərliklə qoşulurdular, amma siz orta və yaşlı nəsil. Siz 92-93-ləri görmüşdünüz. Belə çıxır ki, o vaxtı siz yenə kənar kinçdə bucaqda gizlənənlərdən olubsunuz o 41-45-dəki müharibələrdəki kimi. Çünki o müharibənin ağrılarını, acılarını, onu öz həyatında yaşayan heç kəs müharibəni istəməzdi. Və həmin dövrlərdə gənclər petisiya imzalayırdı, Giyasovla qarışıq, müharibə əleyhinə internetdə olan bəyanatı. Mən də girib imzaladım. Hətta qızlarıma dedim, yaxınlarıma dedim, müharibə əleyhinə petisiyanı imzalayaq. Onda da vətən xaini adlandırırdı. Hətta İlkin Rüstəmzadə var bir siyasi aktivist. Biz bunu da bir adam sanmışdıq. Fred demişkən sandığımızı gördük sonra. Yəni həyatın hər hansı bir dalğasında olur insan. Elbəttə ki, həmən vaxtı çox elə insanlar olub ki, bizim siyasət elədir də, yəni təsadüfi insanlar şar kimi üfürülür və bir gün görürsən ki, aman bu şar imiş, bomboş, partlayıb durur. Yəni İlkin Rüstəmzadə də həbsdən çıxandan sonra onun yəni Facebookda fəaliyyət izləyəndə gördüm ki, yəni bu İlkin Rüstəmzadə də hər hansı bir ağacın kölgəsində yer almaq istəyən insanlardır. Yəni özünün duruşu, özünün savadı yoxdur. Yəni əlbəttə mən insanları çox qınamıram, çünki hər insanın bir yetənəyi, bir potensialı var. Amma insan mövcud dövrdə, adi İlqar Məmmədov həbsə girdi, 6 ildən sonra çıxdı. Yəni mövcud dövr reallıq dəyişmişdi. O reallığı bilmək üçün sən daima, əgər siyasətçisənsə, həm xalqla ünsiyyətdə olmalısan, həm
bütün o Cənubi Qafqaz və onun ətrafında gedən hər bir hadisəni, yalnız Azərbaycan yox, Rusiya, İran, Türkiyə, digər hər şeyi izləməlisən ki, sənin heç olmasa bir uzaq görənliyin, bir hansısa dərin məntiqli fikrin olsun. O da ancaq mən Zərdüşt Əlizadədə görmüşəm, onu da çoxunuz, yəni, anlamırsınız, dinləmirsiniz və onun o gün Adil Açıqla müsahibəsində ağzına gələni yazır cahil kütlə. Bax, bunu da eləyənlər elə bu hakimiyyətin maşası olan müxalif müstəqil düşərgənin trollarıdır ki, özlərin zibillərini açır deyə gəlirlər o insanı elə linçləyirlər ki, insanlar yaxın getməsin. Yaxud İlqar Məmmədovla müsahibəsində İlqar Məmmədovu linçləyirlər. Halbuki demək olmur ki, İlqar Məmmədov heç olmasa, hətta oyanla debata özü getməsə də Natiq Cəfərli getdi. Çünki İlqar Məmmədov öz gözünüz ki, rus dillidir. Çox vaxtı, yəni özünün fikrində öz baxış bucağı olur, amma insanlar başqa cür anlayır. Amma o insan kimsəni aldatmadı, dialoqla da açıq surətdə getdi. Nəyi var idisə, yəni hətta oyanla da debatlara getdi realçılar və tənqidə də dözümlüdürlər digərlərindən baxan. Əlbəttə mənfilikləri var. Azər Qasımlı kimi üz-üzünü itirdilər, itirməməli idilər. Orada da zəifləyibdi özü də. Çünki dialoqa gedəndə iqtidar o vaxt səndən hesablaşar ki, sənin gücün olsun. O da indi təzədən başqa bir müxalifətçi qayırırlar, türklər demişkən, Tural Abbasını gör, nə günə qalmış, qalıb ki, Azərbaycan cəmiyyəti indi Tural Abbasını, ay Azərbaycan kişisi, sənin içində o qədər elə kişilər, elə gənclər var ki, papaq altı elə oğullar var ki, Tural Abbasının onların ayaq barmağında olan, ayağında olan belə deyə ağıl Tural Abbasının başında yoxdur. Yəni siz o günə qalıbsınız ki, indi Tural Abbasını yüksəldirsiniz və belə davam etdikcə də deyirsiniz ki, nəsə dəyişəcəkdir. Hayır, əfəndilər, görürsünüz, uşaq pulunu da cəmaatı aldadılar, aylarla onun müzakirəsi gedəcək və sonunda da elə bir qəpik quruş veriləcək ki, sən dilənçi günündə olacaqsan və İlham Əliyev də müharibə aparanda heç kəsin dəstəyinə ehtiyacı yox idi. Ona artıq dobra verilmişdi Rusiya tərəfindən, eləcə nə Türkiyədə dəstəkləyəcəyinə söz vermişdi. Ondan sonra Tobus hadisələri ilə də xalqın damarını yoxladı, gördü, xalq da müharibəyə tərəfdardır. Və sonrası da getdi, yəni icazə verilən xəttə kimi dayandı və beləliklə siz özünüz də bilmədən, yəni getdiniz, bax bu rejimi yenidən nəfəs aparatına, yeni bir nəfəs aparatına bağladınız. Ona görə də bəylər, əfəndilər, cənablar, deyirsiniz, Əliyev rejimini tənqid eləyin, Heydər Əliyev tənqid eləyən müxalifətçi adlandırırsınız. Hayır, əfəndilər, elə o rejimi saxlayanlar elə onu tənqid edənlərdir və digərlərində deyir, siz də beləcə tənqid eləyib oturun və sizin tələnizə düşənlər axmaq insanlardır ki, sizdən qorxub başlayırlar, mütləq İlhamı, Heydər Əliyevi tənqid eləməlisən, yaxud təhqir, sən onda müxalifətçi sayırsan, xeyr əzizim. Siz və sizin cəhalətiniz, sizin hələ də xilası harada görməməyiniz, nə istədiyinizi bilməməyiniz, hətta Tural Abbaslı kimi bir adam möhtac qalmağınız, hansı ki o mübariz kəsimi deyirəm, bax bu göstərir ki, nə gündəsiniz əfəndilər və nə gündəsiniz bəzi qadınlar, arvadlar deyək ki, yenə eyni pafosla, eyni stildə davam edirsiniz. Beləliklə, xalqın dirilməsi üçün əsasına lazımdır, seçki, seçmək hüququ əldə etməliyik və bunun üçün də ayağa qalxanda kimi seçəcəyiksə də hayhuyla, pof-pofla, pafosla yox. Hər kəs, ağlı insanlar az çox var, amma pafos yox. O realçı əfəndilərin özü olsun, Qubad İbadlı oğlu olsun. Bax, belə insanlar var cəmiyyətdə. Yəni, siz özünüz, mən, hansımız pisik ki, məsələn, mənim şagirdlərim mənə deyərdilər ki, mən sizdən yaxşı deputat çıxar. Mən deyirdim, əzizlərim, yox, bu sistemdə mən Milli Məclisə gedib otursam da nə mənə söz deməyə qoymayacaqlar və mən necə ki, Erkin Qədirli neyə bilir ki, heç nə. Yəni, yaxud da deyirdilər, sizdən yaxşı məktəb direktoru olar. Deyirdim, belə cəmiyyətdə yox. Bu, çünki mən bu üzümü tüpürəndə o bir üzümü çevirməliyəm ki, yaltaqlanmalıyam, ayrı cür mümkün deyil bu sistemdə nəsə etmək. Və siz özünüz də görürsünüz ki, yəni sizin həyatınızdan da
daha ağır həyat keçirir gənclər. Onların uşaqlarına da daha ağır, artıq belə deyək də Şimali Koreya kimi bir cəmiyyət tərk edəcəyik və bunun üçün əzizlərim ağlanmalıyıq. Axır 21-ci əsrdir, 2021-ci ilə qədəm qoymuşuq. Sizin uşaq pullarımız, mənim tutaq ki, veriləcək pensiyalar, hansı ki, müəllimlər 25 ildən sonra 20 il staj olanda pensiyaya çıxa bilərlər, o da ləğv olundu. Sonra qadınların kişilər 65 yaşa artıq çıxarması yaş həddinin, eləcənə də sahibkarlığı inkişaf etdirmək imkan verir. Yəni, bizim insanımıza imkan verilsə, bu monopoliya, korrupsiya aradan götürülsə, insanımız özünü dolandıracaq. Heç dövlətdən nəyisə dilənməyə də ehtiyacı olmayacaq. Çünki insanımız çox qabiliyyətlidir hər sahədə, bacarıqlıdır, istedadlıdır. Sadəcə ona imkan versələr. İndi də, yəni, indiki dövrdə də dövlət neyini ki, büdcədə işləyənlərə bir qəpik quruş verir. Onlar da zorən dolanırlar. Yəni, qul əməyindən də az maaş alır həkimləri olsun, müəllimləri olsun, büdcədən çox maaş alanlar. Yəni, yenə də xalq öz-özünə dolanır. Mənim anam kənddə olanda həmişə deyərdi ki, qızım, mən kəndi gəzirəm və məhəttəl qalıram ki, elə ailələr var, orada bir qəpik pul girmir, necə dolanırlar da. Yəni, yalnız pensiya alanlar kənddə, məsələn, pensiya ya da hadisa məktəbdə zadda işləyən maaşı olur. Qalanlarının belə deyək ki, pul gələcək yerləri nəsə təsərrüfatdan nəsə satsı olur. Bax, belə dolanan xalqdır mənim xalqım. Ona görə də əzizlərim, yəni, biz ağlamalıyıq, biz seçim hüququnu tələb eləməliyik. Kimisə seçsək də, onu arxayın orada oturmağa qoymamalıyıq, tələb etməliyik. Biz seçmişiksə, o da bəli, bizdən çəkinəcəkdir. Amma İlham Əliyevi siz seçməyibsiniz ki, İlham Əliyevin arxasında Putin durur, digər Avropa qərbdir, Amerikadır. Yəni, onlar özləri üçün lazım olan daşıyıb aparlar. Hər ay bizə veriləcək pullar Putinə çamadanlardan daşınır. Putin qara qaşını gözünə heyran olub bu rejimin protektoru deyil ki. Və beləliklə, bir mimozadan görün haralara getdik. Ona görə də, yəni, gücsizsiz, yəni, ümitsizsiz, ümit kimsə hansısa bir tək şəxslər, yaxud adamlar deyil. Onlar sizi həmişə yanıldıblar, yanıldacaqlar. Ona görə də, əzizlərim, nə müharibə çıxış yolu deyil, artıq müharibələr edən xalqlar barbar kimi görünür və sonunda da görürsünüz, nə nəticə əldə etdiniz. İndi, məsələn, daha çox pul büdcədən çıxarmağa hakimiyyət daha rahat çıxaracaq, deyəcək ki, Qarabağda mən bərpa işləri aparıram və sən dözməlisən, məndən çox şey tələb eləməməlisən, sən Qarabağımı istəyirdin, biz aldıq oranı və sən də dözməlisən. Yəni, daha çox revanş etmək, yəni, belə deyək, daha çox manevr etmək imkanı qazandı hakimiyyət artıq, yəni, pul yemək üçün də, pul paylamaq üçün də və ancaq bəzən şəhidlər özünü yandıranda, yaxud qazilər, kimsə çıxıb nəsə söz deyəndə, ha, ona bir kiçik diqqət verilir. O da kiçik diqqət. Yəni, hər hansı bir 100-200 manatdan o müvəqqəti haldır. Biz müvəqqəti şeylər üçün mübarizə aparmamalıyıq. Və Qarabağda hər hansı bir qəhrəmanlıq göstərən, lap şir kimi oğullar olsun. Mən artıq onlara, belə deyək də, ağrı ilə baxıram ki, yəni sən nəyin uğrunda vuruşubsan, nəyin uğrunda qurban veribsən, sənin həyatın, nə uşaqların həyatı dəyişməyibdir. Yəni, mənim üçün qəhrəmanlıq meydanlara çıxıb, belə deyək, azadlığı, özgürlüyünü əldə etmək, seçim hüququ əldə etmək, ləyaqətli həyat əldə etməkdir. Və beləliklə, xalqımın sonunda dirçəlişə getməsi ümidi ilə, böyüməsi ümidi ilə, xoşça qalın.